şehitler hakkında ne danışsanız? Ben bir tane onu demek istedim. Bu hayatta ne inesek de bu ataların, bu anaların borcundan çıkabilmek. Bu atanaların, yani bunlara değen bu zərbəni heç nə sağalda bilməz. Allah ruhunu şad eləsin. Çətindir. Şəhid valideynlərini, şəhid atanalarının yanında danışmaq çox çətindir. Qürurlu dərdinizə qurban var. Yəni ağır həqiqətdir. Allah ruhunu şad eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məqamları uzadan uz olsun. Hamısı bizim balamızdır, nə deyək. Gəlm şəhidlərimizə Allah rəhmət eləsin. Şəhidlər bizim başımızın tacıdır. Hər bir Azərbaycan vətəndaşı şəhidlərə borcludur. Allah şəhidlərimizə rəhmət eləsin. Arıqlar şad olsun. Valideynlərinə səbir versin. Hoş gəlmədiniz efendim. Allah rəhmət eləsin. Başdan sağ olsun. Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. Yaşı 20 yaş. Bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət məkan olsun. Bütün şəhidlərimizə ruhu şad olsun. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Valideynlərinə səbir olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Bütün şəhid ailələrinə. Gözüm deyir. Hörmətli şəhid analarımız, atalarımız, Allah şəhidlərimizə rəhmət eləsin. Onların müqəddəs ruhları qarşısında baş əyərək etmək istəyirəm ki, 20-ci əsrin birinci yarısında, 20-ci əsrin ikinci yarısından etibarən müasir Azərbaycanımızı qurub yaratmaq üçün xalqımıza Heydər Əliyev bəxş etmişdir. 20-ci əsrin birinci yarısı, ikinci yarısında isə öndərimizin şəxsiyyətinin davamı olaraq müasir Azərbaycanı qurub yaratmaq və onun komandanlığı ilə müasir Azərbaycanımızın ərazi bütövlüyünün süreni təmin edilməsi üçün 20-ci əsrin axırlarında, 21-ci əsrin əvvəllərində Ruslan kimi qəhrəman igid cəsur oğulları xalqımıza bəxş etmişdir. Qəhrəman igid cəsur oğullarımızın vətənpərvər ruhda böyüməsi üçün Azərbaycan Respublikasının prezidenti, onun dərimizin siyasiyyətinin ən layiq davamçısı prezident Cənab İlham Əliyevin uğurlu məqsəd yönlü düşülmüş daxili və xarici siyasiyyətinin nəticəsi olaraq gənclərimiz çox yüksək səviyyədə formalaşaraq, inkişaf edərək, onun komandanlığı ilə döyüşməkdən, vuruşmaqdan çox böyük qürur keçirərək Azərbaycan Respublikasının ərazi bütövlüyünün süverenliyinin təmin edilməsi üçün gedən döyüşlərdə, müharibələrdə çox fəal iştirak edərək ən yüksək zirvəni, şəhidlik zirvəsini fəth etmişdirlər. Allah şəhidlərimizə rəhmət eləsin. Qeyd eləmək istəyirəm ki, onlar eyni zamanda Azərbaycana qarşı ermənilərin birinci Pyotrun böyük erməsi yaratmaq ideyası haqqında planların həyata keçirilməsi istiqamətində 1804-cü illərdən başlayaraq 2020-ci ilə qədər, 2023-cü il antiterror əməliyyatlarına qarşı dövrünə qədərki dövrdə şəhidlik zirvəsini yüksəlmiş, şəhidlik zirvəsini fəth etmiş azərbaycanlılarımızın, qəhrəman igid oğullarımızın da ruhunu şad etdirlər. Çünki onların işini davam elətdirdilər. Onların dövründə ərazi bütövlüyümüzü, süverenliyi təmin edə bilmədiksə, yəni obyektiv səbəblərdən Rusiya Federasiyasının Ermənistan Respublikasını kütləvi şəkildə saxlandırmasının nəticəsi olaraq eyni zamanda Yeltsin hakimiyyətinin mövcudluğu şəraitində Rusiya Federasiyası Ermənistanı Azərbaycana qarşı müharibədə dəstəkləyirdi, silahlandırırdı. Ona görə də buna baxmayaraq qüvvələr nisbəti nəzərə alaraq atəşkəs elan edilmişdir. 12 may 1994-cü həmin dövrdən başlayaraq müasir dövrümüzdə şəhidlik zirvəsini fəxr etmiş gənclərimiz, Ruslan kimi qəhrəman igid oğullarımız, onların ruhlarını, torpaqlarımızı, ərazi bütövlüyümüzü təmin etməklə, torpaqlarımızı işğaldan azad etməklə onların ruhlarını şad etmişlər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların ruhları qarşısında bir daha baş əyirik və təhlif edirəm ki, Respublikamızda şəhid ailələri birliyi yaradılsın, şəhid ailələri iş üzrə dövlət komitəsi yaradılsın. Və bu komitənin tərkibində Tovuz Turan
şəhid Əli Əbinin təcrübəsi geniş şəkildə təbliğ edilsin. Bu bilin ətrafında bütün şəhidlər ilə birləşdirilməlidir. Nəinki Qarabağ müharibəsində şəhidi zirvəsi fəth etmiş şəhid ailələr, Azərbaycan Respublikasının hər bir ərazisində olan, Azərbaycan Respublikası sərhəd boyu ərazilərində şəhidi zirvəsini fəth etmiş və eyni zamanda Soğurum cinayəti nəticəsində şəhidi zirvəsini fəth etmiş insanlarımız, 20 yanvar faciəsi zamanı şəhidi zirvəsini fəth etmiş şəhidlərimizin ailə üzvləri, Respublikamızda mövcud olan, yeni yaradılacaq şəhid ailələr birliyin tərkibində birləşməlidirlər və Respublikamızda vasir dövrdə dövlətlə arası münasibətlərin kəskinləşdiyi bir dövrdə şəhidlərimizin döyüş yolu haqqında onların qəhrəmanlığı, cəsurluğu, igidliyi barəsində geniş təbliğat çatdırmaqla gənclərimizdə vətənpərvər ruhun eyni zamanda hər vətənpərvər ruhun yüksəlməsi üçün üzərlərinə düşən vəzifələri layiqincə yerinə yetirəcəklər. Bugün biz oturan şəhid ailələri şəhidi adından Osman balamızın bir günün mərasimində valideynlərinin yanında olmalarımızda biz bu valideynlər bir-birimizi birləşdirilən bu evlatlara yaradılmış bu birliyimizi qurmalıyıq. Gələcək nəsillərə təbliğ olmalıdır ki, bu evlatlar bugünkü günün yaranmasında bunların böyük əməkləri var. Bugünə qədər Azərbaycan tarixində görünməmiş bir dönüş yaratdılar tarixdə. Zəfər qələbəsi yaranı neçə illərdən bəri hissə-hissə, parça-parça alınmış torpaqlarının bir hissəsi heç olmasa Qarabağ ərazimiz işğaldan azad olundu, kafirlərdən təmizləndi. Bunları Ali Başkomandanın dəfələrlə çıxmadı. Bu evlatlar o vaxtı bilir ki, binin hakimiyyəti dövründə bunlar heç o müharibə dövrünü görməmişdir. Bunlar vətənə bağlı olduqlarını daha çox seyrədilər. İndi Allah bunları mükəmmələ edəcək. Yad elədik. Vabinlərə, səbir dövrünə bütün ailələrə, şəhid ailələrə, hansı səbir dövrünə bu biriyi qoruyub saxlamaq lazımdır. Əldə elədi. Biz bu birliyi qorumalıyıq, saxlamalıyıq ki, gələcək nəsillər nümunə olsun, gələcək nəsillər də vətənlərinə bağlı olsunlar, vətənpərvər olsunlar. Torpaqların dəyərini, qiymətini üstündə qorusunlar. Allah dövlətimizi var eləsin, bayrağımız həmişə yüksəklikdə olsun, Ali Başkomandanı sağ olsun, ölkə başçısından əksik olmasın. Sağ olun. Hər günümüzü xoş günlər alın. Allah şəhidlərinə rəhmət eləsin, yerlər cənnət olsun. Bugünkü gündə biz yığılmışıq Ruslan balamızın ildönümünə. Bir şəhid atası kimi mən hər kəsə təşəkkürümü bildirirəm. Ona görə ki, biz şəhid ailələri turan birliyi, həmişə birik, birgəyik, hər zaman bir-birimizə dəstəyik. İstəyir hər hansı bir insan insanı borcunu yerinə yetirirsə, o insanlara mən öz təşəkkürümü bildirirəm. Ona görə ki, o insanlar bizlə birgə, bizim dərdimizə şərik olurlar. Bugünkü gündə bizim şəhidlərimiz, bizim igid balalarımız, qürurlu balalarımız Azərbaycan xalqının müstəqilliyi uğrunda, Azərbaycan xalqının ərazi bütövlüyü uğrunda 44 günlük zəfər günü, antiterror günü bizim İgit balalarımız Azərbaycan xalqının ərazi bütövlüyü uğrunda canlarını fəda elədi. Onlar arxaya baxmadan heç vaxt geridə qalan nə balalarına, nə atasına ən çox sevdiyi vətən oldu. Ona görə ki, o oğullar gələcək nəslin, gələcək evlatların sülh naminə, azadlıq naminə canlarını fəda elədi. Bugünkü gündə hər kəsin öz minnətdarlığını bildirirəm ki, hər kəs şəhidinə dəyər verir. Şəhidinə dəyər verən hər bir millətindən, irqindən asılı olmayaraq minnətdarlığını bildirir. Ona görə ki, onlar şəhidin şəhid kimi anlamını həmişə bilirlər və xatırlayırlar ki, şəhid nə olan bir
candı, şehit elə bir insandı ki, onun heç bir şey əvəz edə bilməz. Ona görə ki, o şehit canlı vətənin uğrunda, bayrağın uğrunda, xalqının uğrunda fəda elədi. Şehit ona görə şehit oldu ki, o düşünərək bilirdi ki, Azərbaycan xalqı həmişə gözü dik baxmırdı. Bütün devletler içinde həmişə bizim gözümüz dik baxır. Ona görə ki, bizim torpaqlarımız yahu düşmənlərin əlindəydi. Onlar canlarını ona görə fəda elər ki, o Azərbaycan xalqının yerdə gələn nəsilli xalqı əmin-amanlıq sür yaşasınlar. Bütün şəhid ailələrinə səbr diləyirəm. Allahdan onlara can sağlar diləyirəm. Xanımlarına, balalarına ki, səbirli olsunlar. Bugünkü gündə biz qürurlu xalqıq. Ona görə ki, biz tam ərazi bütövlüyümüz təmin olur. Bayrağımız bütün Azərbaycanın bölgələrində dalğalanır. Hər birinizə təşəkkür edirəm. Allahdan bütün şəhid evlatlarımıza rəhmət diləyirəm. Qazilərimizə can sağlar diləyirəm. Onlar bizim şəhidlərimizin varisləridir. Onlar üçün onların nəziyyət çəkdiklərini. Bir daha təşəkkür edirəm. Sağ olun. Mən Quliyev Ruslan Şahsəddin oğlunun anası Əliyev Səxavət Sadıq qızı. Mən evlatlarımla qürur duyuram. Mən bir şəhidin, bir qazinin anası. Bu döyüşlər Tovuzdan başladı, Murov dağında bitdi. Mən oğluma inanmazdım ki, şəhid olar. İnanmaz. O qədər cəsur idi, o qədər qoçaq idi. Mən ümid eləyirdim ki, hər şeyə sinə gələcək. Qurban olum Allaha, sinə də gərdi, qanını, canını fəda verdi. Vətənini müdafiə elədi. Canını qurban verdi, amma vətənini vermədi əlindən. O, ona görə həmişə başımızı ucu elədi, dilimizi uzun elədi. Ona görə də mənim fəxrimdir. Uzun dilim, uca başım, cəsur balam, qəhrəman balam, nə deyim bundan artıq. Balalarını, üç balasını qoydu, ailəsini qoydu, ata, yaxınlarını, ana, ata. Hamısını qoydu, vətəni tutdu, vətəni uğrunda getdi. Canını fəda verdi, vətəni uğrunda getdi. Mən oğullarımla, şəhidlərimlə qürur duyuram. Mən bütün şəhidlərin anasıyam. Bütün şəhidlərə canım qurban. Buraya yığılan nə qədər şəhid ailələri var, cəmaat var. Hamısına canım qurban, hamısının ayaqlarına qurban olum. Bəli, bugün 44 günlük vətən müharibəsi qəhrəman oğullarından olan Quliyev Ruslan Şahsəddin oğlunun anım günüdür. Şəhadətindən 4 il ötür. Nəzərinizə onu da çatdırım ki, Ruslan evli olub vətənə, bizlərə, xalqına əmanət. 3 balası var. Allah doğmalarına səbr versin, Allah atasına, anasına dözüm versin. Cümlə Azərbaycan şəhidlərinin ruhu şad olsun. Bir ömür boyu biz bu oğullara borçluyuz.